Azərbaycan ordusunun sentyabrın 27-sindən başlayaraq əks hücum əməliyyatları nəticəsində işğaldan azad etdiyi ərazilərdən görüntülər yayılıb. Görüntülərdən artıq Azərbaycan Silahlı Qüvvələri hərbiçilərinin həmin ərazilərdə möhkəmləndiyi görünür. Ərazilərdə məhv edilən düşmənin xeyli sayda texnikası, silah-sursatı aşkar olunaraq ələ keçirilib. Texnikanın içində və ərazidə Ermənistan Silahlı Qüvvələrinin canlı qüvvəsinə məxsus sənədlər aşkar olunub. Hazırda Azərbaycan ordusunun işğal altında qalan torpaqların azad edilməsi istiqamətində əməliyyatlar davam etdirilir. İlkin açıqlanan məlumata görə əməliyyatlar nəticəsində Füzuli rayonunun Qaraxanbəyli, Gərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı, Aşağı Əbdürrəhmanlı, Cəbrayıl rayonunun Böyük Mərcanlı və Nüzgar kəndləri işğaldan azad edilib. Ağdərə rayonu istiqamətində və Murov dağ silsiləsindəki hündürlüklərdə yerləşən düşmən postları darmadağın edilərək bir sıra hakim yüksəkliklər Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə götürülüb.